Arı zəhərinin güclü təbii müalicə üsulu olması, həmçinin südünün, balının min bir dərdə dərman olması hər kəsə məlumdur. Ancaq arılar faydalı olduqları qədər həm də təhlükəlidirlər. Son zamanlar arı sancması nəticəsində ölüm hallarının olması da bunu deməyə əsas verir. Ötən ilə arı eşməyə vurmamışdı, amma bu ilə 3 dəfə vurubdur. Qonşuda da, nəsildə də çox olur, arılar vurur. Qarşısını almaq mümkün deyil olalı. Arılar çoxdur, çay içməyə, çörək yeməyə imkan vermir. Bu il amma çoxdurlar, hə. Hər elə bilə olmadı. Bir dəqiqə uşağı vurmuşdu, neçə il bundan qalır. Bu il arılara həddindən çox rast gəlinir. Nəticədə arı sancmaları da artıb. Belə olan təqdirdə restoran sahəsində də müəyyən çətinliklər yaranıb. Restoran sahibləri arı səbəbindən hətta müştərilərini itiriblər. Qonaqların həm gəlişinə də təsir elədi, həm də stola verilən sifarişlərdə də yəni öz təsirini göstərdi, yəni arıların çoxluğu. Mütəxəssislər arıların sayının kəskin artmasının səbəbini onlar üçün əlverişli hava şəraitinin yaranması ilə əlaqələndirirlər. Nəinki Şəki rayonunda, eyni zamanda digər bölgənin rayonlarında da çoxalması qeyd olunur. Yəni bu yaxında Qax rayonunda bununla bağlı bir siqnal çıxdı ki, yəni həddən artıq çoxalıb və orada istirahat etməyə gələn insanlara maneçilik törədir istirahat mərkəzlərində. Arıların kütləvi şəkildə bir araya yığılmasının qarşısını almaq üçün müxtəlif yollardan da istifadə etmək olar. Keçmişdə adətən belə yuvalar, yəni eşşək arılarının yuvaları aşağı edilmişdə məşəl hazırlayardılar bir uzun ağacın üzərində. Həmin məşəllə yuvanı yandırmaqla onlara deməli məhv etmək mümkündür. Arı sancarsa ilkin tibbi yardım mütləq olunmalıdır. Allergik reaksiyaları və immun sistemi zəif olan adamlara arı zəhəri daha tez toksiki təsir göstərir. Yerində bu cızıntı, ondan sonra ağrı, yangı, qaşınma baş verir. Bəzi insanlar var ki, heç bu ona təsir etmir. Ancaq təsir edən insanlar üçün yerində qaşınma və şişmə baş verir. Sonradan bu gətirib boğulmaya, ondan sonra baş ağrısına, ümumi tənci nəfəsliyə gətirib çıxarar. Xəstəxanaya yaxın olan insanlar tez özünü həkimə çatdırmalıdır. Şəki rayon Mərkəzi Xəstəxanasının məlumatına görə bu il ərzində arı vurulması ilə bağlı xəstəxanaya 30-a yaxın insan müraciət edib.